Salam, əziz və dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun, hər birinizi xoş gördük. Dəyərli izləyicilər, əziz böyük ailə üzvlərimiz, bugünə olan birinci videomuzun çəkilişinə başlamışıq. Dünənki hər iki çəkilişimizdə, yəni canlı yayımızda və çəkilişimizdə qeyd etdik ki, bizə xeyirxah qardaşlar tərəfindən vəsait göndərilibdir. Yəni, Rusiyanın Moskva şəhərindən yaşayan bərdəli əmimiz 300 manat və onun qardaşı oğlu isə, adını çəkilməsini istəməyən qardaş isə 300 manat. Yəni, ərzaq məhsullarının alınması üçün bizə vəsait göndərdi. Bugün biz o şəxslərin göndərdiyi vəsaitlə, yəni cəm şəkildə 600 manat dəyərində, miqdarında vəsaitlə 10 aliyə, hər aliyə 60 manat dəyərində ərzaq məhsulları alıb aparacaq. Hal-hazırda biz deməli sifarişi vermişik, Elçin qardaşımız hazırlıqdır və bir qardaş da dəyərli izləyicilər daimi bizim görülən işlərə maddi yardım göndərən Gürcüstanlı qardaşımız da 3000 rublda o qardaş göndərib ki, bir ailə üçün ərzaq məhsulları alıb apararsınız. Bugün biz 11 aliyə, hər aliyə 60 manat dəyərində ərzaq məhsulları alıb aparacaq. Hər üç qardaşa uzun Allahdan uzun ömür, can sağlığı arz edirəm. Bugün dəyərli insanlar bu ağır gündə, bu çətin vaxtda məhz o oğullar, o insanlar bizim az təminatlı ailələri düşünüb, bu günlərim öz qazandığı vəsaitdən o ailələrə yardım edirlər. Uza Allah o insanlara, xeyirxalq insanlara, yaxşı insanlara xatir inşallah bu xəstəliyi, bu bəlanı üstümüzdən götürər. İnşallah dəyərli izləyicilər, bizlər də bütün qaydalara riayət edəcəyik. İnsanlarla maksimum dərəcədə ara məsafəsi saxlayacaq və verdiyimiz ailələri çalışacaq ki, çox efirdə saxlamayaq, yəni ara məsafəsi saxlayıb və aralıdan sözümüzü deyib, dərhal həmən ərazini tərk edəcəyik. Deməli, Elçin qardaş hal-hazırda bir nümunəni bizə göstərir, məhsullarımız nədən ibarətdir. Elçin qardaş, zəhmət olmasa, məhsullarımızı qiyməti ilə, çeşidi ilə, adı ilə denən izləyicilərimiz də bilsinlər. Bir dənə qorulmuş məlməşir 60 qəpik. 1 manat 40 qəpik kəlləqəndin doğranmışı. 80 qəpik şəkər. 2 manat iri noxud. 1 manat 90 qəpik kreçka. 1 manat 40 qəpik yumru düyü. 4 kilogram məlməşir. Çeşit-çeşitdə. Bəli, bəli. 1 manatı 4 manat. 20 qəpik spiçka, 70 qəpik broş, 2 manat, 90 qəpik tamat, 50 qəpik xörək tuzu, 5 manat 250 çempion çayımız, 2 manat 50 qəpik yağımız, 12 manat da süpersun yağımız. 35 manat 90 qəpik, bir də ki, bizim çöldə kartuşkamız var. Kartuşka nə qədər kiloqramı? Kartuşkanın kiloqramı 7 kilodur, 6 manat edir. Onun üstə gəndə nə qədər edir? Üstə gərək 6 manat. 41 manat 90 qəpik. 42 deyək də. Yerdə qalır 18 manatımız. Ona da ət. Deməli, dəyərli izləyicilər, 18 manatına da ət alacaq bir ailəyə, yəni özünüzdə gördünüz. 42 manat dəyərində ərzaq məhsulları və 18 manat dəyərində ət alıb aparıb çatdıracaq. 11 aliyə, yəni bu bazarlıq bugün 11 aliyə veriləcək. İndi Elçin qardaş ilkin olaraq 5 aliyə üçün hazırlıq görübdür. Biz aparıb onları Tərtər rayonunun Köçəri kəndindəki az təminatlı ailələrə verib və yerdə qalan isə digər kəndlərdəki ailələrə çatdıracaq. Oldu Elçin, hazırla. Deməli, dəyərli izləyicilər, 5 bazarlığımız hazırdır, yəni maşınımızdadır, maşınımızın yük yerindədir, 4-ü yük yerində, biri isə salondadır. Hə, kartuşkada. Deməli, biz indi dəyərli izləyicilər bu 5 bazarlığı aparıb Tərtərin Küsəri kəndində yaşayan ailələrə verir və yerdə qalan isə digər ailələrə. Şəhriyə, qardaş özü sənə nə deyirdi, zəng elədi? Özü zəng elədi ki, bir dənəsində sən götürərsən. Mən də buradan un uzaq götürəyəm. Yəni, dedib, sizsən pulunu götür, sizsən ərzaq götür. Hə, çox sağ olsun. Sağ olsun, Allah əvəzin versin. Sağ olsun. Hazırdır? Bəli. Hə, gedək ətimizdə götürək. Gəl, Afiq.
Deməli, dəyərli izləyicilər, hal-hazırda Yaqub əmimizin qəssabxanasındayıq. Bəyək özünüzdə gördünüz. Yaqub əmi bizə 10 dənə 18 manatlıq ət verəcəksən. Gəlirsən, öz payını indi istəsən ət alarsan, nə eləyirsən, sən pulunu verdim 60 manat. Daha doğrusu verəcəm 60 manat. Yəni, dəyərli izləyicilər, cəm şəkildə hesabımıza 660 manat göndərilib. Yəni, 600 manatını Bərdəli əmimiz göndərdi Moskvadan və qardaşı oğlu ilə birgə 60 manatının Gürcüstanlı qardaş. Bu da eləyir 11 660 manat. Onun deməli bir payını qardaş özü zəng edib vurdu ki, Şəhriyara verərsən, Şəhriyar özü nə istəyər alar. Biz 10 aliyə 42 manatlıq ərzaq məhsulları, tərəvəz məhsulu və 18 manat dəyərində deməli ət məhsulu verəcək. İndi bizə Yaqub əmi 5 dənə 18 manatlıq əti hazırla. Biz aparaq, gələnə qədər də 5-ini hazırla. 5 dənə 18 manat. 10 dənə cəm şəkildə 180 manatlıq ət verəsə. 180 manatlıq. Yəni bir payı 18 manat olacaq. Deməli, dəyərli izləyicilər, bu gün həm də Yaqub əmimizin 55 Yaqub əmi. Təbrik edirik. 155 yaşını qeyd edirsən. $18.32 1 kilo 665 gram 11 manat da vuranda 18 manat. Mən 8-i 0 gördüm. 18 olsun. Cəm şəkildə qoy da. Cəmin qoy. Hamısını yığ salafana. 9 kilo olmalı da cəmi. Daha doğrusu deməli 90 manatlıq. 90 manatlıq olmalıdır. Ay yaşa. 90 manat 86 qəpik. 8 kilo 260 qram. Canı sağ eləsin, ömrün uzun olsun eləsin. Cəmi bəladan cəmi xalqımızı azad eləsin. Amin inşallah. Hamımız dua edək. Amin. Bir Allahın ətəyindən tutmuşuq hamımız. Bir köməyimiz Allahdır. İnşallah Allah da özü kömək olsun. İnşallah. İnşallah. Göz keşərdi. Sağ ol yazılar. 5 dənə də bu qayda hazırda, qaydanı da götürəcəyik. Deməli, dəyərli izləyicilər, hal-hazırda biz köçərkən zəhmət olmasa gəlməyin, məsafə saxlayın, xahiş edirəm. Məsafə saxlayın. Deməli, biz yardım gətirmişik Moskva şəhərində yaşayan Bərdəli əmimiz tərəfindən. Siz az təminatlı ailələrsiniz. Zəhmət olmasa bir dənə gözləyin. Yardımımız nədən ibarətdir? Deməli, cəm şəkildə 60 manat dəyərində ərzaq, tərəvəz və ət məhsullarından ibarətdir. Çox sağ olun. Allah köməyiniz olsun. Çox sağ olun. Allah razı olsun. Xahiş edirəm də imkan daxilində evdən bayıra çıxmayın. Yox, çıxmırıq biz evdə çölə. Evdən bayıra çıxmayın, təhlükəsizlik qaydalarına riayət edin. Dövlətimizin qoyduğu qayda qanunların hər birinə riayət edin. Çox-çox xahiş edirəm. Sağ olun, Allah köməyiniz. Sağ olun. Götürün, aparın. Hala, apar, bunu götürsən. Deməli, dəyərli izləyicilər, növbəti yardımımızı Etibar qardaşın ailəsi üçün gətirdi. Yəni, bu ailəni ən çox izləyicilərimiz bayraq toxuyan bazı kimi tanıyırlar. Bazı bugün də sizə yardım gətirdi. 60 manat dəyərində Moskva şəhərindən Bərdəli əmimiz yardım edibdi. Sağ olsun, Allah kömək olsun. Biz gündəki bizə köməkdarlıq eləyir, bizi yadına salır. Allah kömək olsun. Amin inşallah. Nə deyim, Allah min əvəzin verir. Amin. Yardımımız 60 manat dəyərindədir. Yəni, içərisində ərzaq məhsulları, 18 manatlıq ət, kartoşka və digər məhsullardır. Və evinizin dam örtüyünün vurulması üçün artıq demək olar ki, əlimizdə 300 manat, ola bilsin 300 manatdan da biraz artıq vəsait var. İnşallah yaxın günlərdə yerdə qalan vəsaitlər cəmlənəndə gətirib təqdim edəcəyik. Ancaq şərtlə ki, ancaq o vəsaitlə evin dam örtüyünü götürəcəksiniz. İnşallah. Allah kömək olsun, qardaş.
Bu pis vəziyyətdə ki, gəlib çıxmışsınız bura. Allah köməyiniz olsun. Çox sağ olun, xahiş edirəm də imkan daxilində zəruriyyət yaranmadığı halda evdən çölə çıxmayın. Bütün qayda qanunlara riayət edin. İnşallah hamımız etsək riayət. Bəli. Biz birlikdə cüzvi prezidentimiz demişdik. Hə, çox gözəl. Allah razı olsun. Allah köməyiniz olsun, qardaş. Əziyyət çəkib gəlmisən. Allah xoşunuz olsun. Sağ ol qardaş, Allah köməyiniz. Sağ ol, sağ ol. Özümüz ara məsafə saxlayırıq, yarı xəstəliklə əlaqədar. Başa düşürəm siz, başa düşürəm. Sağ olun. Sağ ol qardaş. Sağ ol. Deməli, dəyərli izləyicilər, növbəti yardımımızı burada yaşayan ailə üçün gətdik. Deməli, sizə 60 manat dəyərində ərzaq məhsulları gətirmişik, vəsaitini Moskva şəhərindən Bərdələ əmimiz göndəribdi. Çox sağ olsun Bərdələ əmi, yolluyubdu. Allah kömək olsun, Allah həvəzin versin. Allah başınızdan töksün, Allah köməkləri olsun. Çox sağ olun. Elə ehtiyatımız var idi, çox sağ olsun ki, yolladı. Allah razı olsun. Xahiş edirəm. Allah köməyiniz olsun, Allah başından töksün onda. Çox sağ olun. Qazancı bol olsun, əmirin ki, yolluyubdu bizə. Çox sağ olun. Zəruriyyət olmadığı halda evdən çölə çıxmayın. İnşallah qaydalara hamımız riayət eləyərik. Eləyirik, elə qardaş, içəri doxmuşum. Çölə çıxmayın, qətiyyən. Sağ olun, Allah köməyiniz olsun. Sağ olun, şirin ağızla. Sağ olun, sağ olun. Bax, orada şey eləyin. Olsun, olsun. Allah canınızı sağlasın. Hər kəs kimi veribsə, Allah balasını sağlasın. Ömrümüzün eləsin. Çəkməsən, nətər verək bu yardımı sizə? Olacaq, çək. Allah canınızı sağlasın. Mən də parçaqları. Sizin ailə deyil bura? Yox, bu ayrıdır. Bu, öbür tərəfdə olur. Harada olur? Bu da belə də olur. İki dənə uşaq onun üçün var. Verərik, problem deyil. Bax, bunu 60 manat dəyərində belə ara məsafə saxlayın, xahiş edirəm. 60 manat dəyərində ərzaq məhsullardır, ətdir, kartoşkadır və ərzaq məhsullardır. Moskva şəhərindən Bərdələmimiz vəsaitin göndərdi. Allah canı sağ eləsin, uçsun bor eləsin, Allah balasını saxlasın. O bizə 60 manatlıq dəyərində var, Allah 60 min dəyərində də ona versin. Allah kömək olsun. Elə o ki, mənim balalarım ürəyə şahsın, Allah da onu ürəyən açsın. Amin, inşallah. Götürün, zəhmət olmasa. Xahiş edirəm, evdən çölə çıxmayın. Yəni, biraz xəstəliklə bağlı. Qoyulan qaydalara riayət edin. Deməli, dəyərli izləyicilər, növbəti yardımımızı Bəhmən əminin ailəsinə gətdik. Bəhmən əmi, salam, necə sən, nə var, nə yox? Əlikimə salam. Xahiş edirəm, ara məsafəsi saxlayın. Sizin sayənizdə laf yaxşıyım. Allah ömür versin, Allah köməkdir. Deməli, Bəhmən əmi, 60 manat dəyərində sizə yardım gətirmişik. Ərzaq, ət və kartoşka məhsullardır. Moskva şəhərində yaşayan Bərdəli əmimiz göndəribdir vəsaitini. Allah canını sağ eləsin, Allah uzasın, bol eləsin. Neyiniyim, ne yiyeyim deməsin. Allah sağa qənədinin altında saxlasın. Amin. İnşallah, bu çətin vaxtda, bu çətin çətinliklə yoluyuruz, hər tərəf bağlıdır. Onunla belə gənə də bu kimsə sizlərə, nə bilim, imkansızlara yardım edirsiniz. Sağ olun, qədər. Allah razı olsun. Bunların haqqında, bunlar barədə nə desək, onu bilirəm ki, azdır. Neynəsək, azdır. Bu adamın mağa borcu yox. Məcburi halda deyil bunu mağa eləsi. Allah adamıdır. Allah xətirinə bu yardımı ki, bizə eləyir. Allah kömək olsun, siz başda olmaq şərtiylə. Yəni yardım eləyənlərin Allah kömək olsun. Amin. Bütün yaxşı insanların Allah kömək olsun. Amin. El bacı da bizə zəhv vurmuşdur ki, Bəhmən əminin ailəsinə yardım edək. Mən isə bacı dedim ki, Bəhmən əmdir müvəqqəti olaraq başqa yerə gedibdilər. Yəni, qohumluğu xəstələmişdi. Bəli, bəli. Yəni, o evdə olmadığınıza görə el bacının yardımını gətirə bilmədim. Ancaq bu günləri biz xəbər tutduq ki, siz artıq gəlmişsiniz. Hər şey eləyib ki, hər şey. Çox sağ olun. Yəni, bundan qabaq da el bacı zəhv vurdu. Bizə bildirdi ki, Bəhmən əminin ailəsinə. El bacıya çoxlu-çoxlu salamlar, minnətdaram, təşəkkür edirəm. O qadınlığı ilə ki, bu ürəyin sahibidir, mən o qadının qarşısında bir insan kimi, bir qardaş kimi baş əyirəm onun qarşısında. Çox sağ ol, Bəhmən əmi. Çox vaxtını almaq istəmirəm. Xahiş edirəm, qaydalara riayət edin. Evdən bayraq çıxmayın, zəruriyyət yaranmadığı halda qətiyyən evdən bayraq çıxmayın. Yox, heç çıxmırıq. Biz də çalışacaq ki, bu çətin vaxtda sizləri ərzaqla təmin eləyək ki, sağ olun, ümumiyyətcə sizin yəni bayraq çıxmağa ehtiyacınız olmasın. Sizin
Allah köməyiniz olsun. Undu gətirmisiniz, pişirdiniz. Allah bax bu yardım edənlərin kömək olsun. Yəni var mı çörəyin? Elə biləm onu hələ bir ay yaxın görər. İnşallah 5 dənə çörək. Əla, Allah həmişə bol eləsin. Sağ olun. Yəqin ki bu karantin vaxtına qədər də un görər. Ümumiyyətlə çörəyə çıxmasız ərzağı da ki, yəni özünüz qənaətlə işləsəniz sizin ümumiyyətlə çölə çıxmağa evdən bayıra çıxmağa ehtiyac olmayacaq. Biz də çalışdığımız qədər əlimizdən gələni edəcəyik. Deyirsiniz, lazımı qədər yox edib bu. Lazımdan da artıq deyib bizə. Artıq deməzlər, yəni çoxdur. Minnətdarım. Çox sağ olun. Sağ olun. Bu hürmətin izzətin qarşısında İnşallah. Bu hürmətin izzətin qarşısında nə deyəcəyimi vallahi bilmirəm. Allah'a. Çox sağ ol, bəhənəmlər. Təsəvvür eləsinlər ki, həyatda nə xoş arzular varsa, mən onlara deyirəm. Valla bir söz deyəm, bəhənəmlər. Özün də elə bu dünyanın geçişatını görürsən. Bu dəqiqə çoxumuz, hamımız özümüz üçün ehtiyat edirik ki, onlar da vəziyyət pisləşər, nəsə olar. Amma bu günlərim o insanlar özünü yox. Gör kimləri fikirləşir. Əmi deyib ki, mən yəni çox narahatam. Rahatlıq tapa bilmirəm ki, yəni orada əziyyət çəkən ailələr var, onlara bu günlərim yardım çatsın. Sağ olsun, minnətdarıq. Çox sağ olun. Onların hamısına minnətdarıq. Onların ailəli, uşaqlı, atalı, analı, bayılı qardaşlı hamısına minnətdarıq. Çox sağ olun, Allah razı olsun. Xahiş edirəm, qaydalara ciddi riayət edin, Bəhmən əmi. Xahiş edirəm, dönə-dönə. Sağ olun. Sağ ol. Belə bir çətin məqamda ki, o əsirgəmir ki, o vicdanı ilə təmiz vicdanlı insanlardır ki, yardım əlini ki, atır. Onların qarşısında nə deyib onun altından çıxmaq olar? Heç nə. Neynəsə mümkün deyil. Minnətdarıq. Minnətdarıq. Allah razı olsun, halal xoşunuz olsun. Sağ olun. Deməli, dəyərli izləyicilər, növbəti həftələrimizi götürürük Yaqub əminin qəssabxanasından. Rəhmət olmasa tərəzini qoy Yaqub əmin. Səkkiz kilo, 240 qram, 11 manata vuranda 90 manat 64 qəpik. Hə, oldu. Şəhər göt. Düz elədin mi? Düz. 90-90, 180 manat. Sağ ol, Allah bazar versin. Sağ ol. Və dəyərli izləyicilər, Yaqub əmi Sabitlik sakinlərinə bir müraciət etmək istəyir. Müraciəti nədən ibarətdir buyur? Yəni kimə evdən bugünkü vəziyyətlə əlaqədar çıxa bilməyən insanlar zəng eləyə bilər WhatsApp nömrəmə, başqa nömrəyə. Mən o ətləri, onların istədiyi əti göndərə bilərəm onların evinə. Nömrənizi deyin, deyin. WhatsApp nömrəm 070-226-07-22 070-226-07-22 Azərseldən zəng eləmək istəyən olsa Azərsel nömrəm 674-050 ilə 050-674-62-94 Oldu. Əziz. Mən də deyirəm, kimin çıxmağa imkanı yoxdursa, gələ bilmirsə, bu nömrələrə müraciət edir, zəng eləyər, mən onların istədiyi formada ətlərini göndərə bilərəm. İnşallah. İnşallah. Oldu, çox sağ ol Yaqub əmi, xahiş edirəm. Həmişə bax bu qaydada çox sağ ol. Təmizliyə və gigiyena qaydalarına riayət edəsən. Çox sağ ol. Var ol. Sağ ol. Deməli, dəyərli izləyicilər, biz növbəti yardımımızı deməli çıxışımızın əvvəlində qeyd etdiyi bir yardımımız Gürcüstanlı qardaş tərəfindəndir. 60 manat dəyərində. Deməli, əziz qardaş, burada 60 manat dəyərində yardım var, ərzaq məhsulları. Gürcüstanlı qardaş göndər vəsaitin. Sağ olsun. Sağ olsun ki, bugünkü gündə elə bu yardım edirsiniz. Allah sizin də canınız sağ eləsin. O qardaşın da Allah canını sağ eləsin. Çox sağ olun. Xahiş edirəm. Zəruriyyət olmadığı halda evdən bayıra çıxmayın. Qaydalara ciddi riayət edin. Bizə, yəni sizə düş etdilər, dedilər orada yəni bir belə bir ailə var. Səhv etməyimizə Bakı şəhərindən gəlmisiniz. Bir neçə gündür. Dedilər çox sayılı uşaqlar var evdə. Çox sağ olun. Allah İşlə bağlı. Çox sağ ol. Allah Gürcüstanlı qardaşın da cibində ol eləsin, ömrünü uzun eləsin.
Oldu, sağ ol. Sağ ol, Allah var eləsin. Olmaz. Sağ ol. Deməli, dəyərli izləyicilər, növbəti yardımımızı rəsmi xalanın ailəsi üçün verəcəyik. Gözə basın. Cəfər, gəl başına dönüm. Nətərsən? Sağ olun, sağ olun. Vəziyyətdə. Cəfər, 60 manatlıq yardımdır Moskva şəhərinin. Moskva şəhərindən Bərdələm gönüb, 8 da zəhmət olmasa, çəkisi olmasa çəkilişdə tullayın edə Cəfər. Yer kürəsi bizə baxır. 47 min insan baxır. Biz burada, sağ ol qadınam, nümunə səki göstəririk. Səki biz xalqın nətər deyirlər, bir üzdə olan nümayəndəsi. Biz bizimlərim 8 ilə çıxırıqsa efir qarşısına, o baxan insanların bizə qiyməti olmayacaq. Şəhvid olmaz. Çəkiliş olanda əzizim, xayiş edirəm, dönə-dönə saqqızın varsa atəyinə və yaxud çiynəmə ki, qoy, baxanlar da bizə irad bildirməsin. Olduğu qadan alın. Hə, deməli, 18 manatlıq ətdi, kartoşkadı və ərzah məhsulları. Əti soyucuya qoyun, ərzahda anan gələndə deyərsən ki, Bərdəli əmmiz Moskva şəhərindən pul göndərir. Oldu? Oldu. Evdə də bacına, qardaşına, anan ilə deyin ki, evdən, bayırdan gələndə əlinizi sabunla möhkəm yuyun, 2 dəfə, 3 dəfə yuyun. Bütün, bax, sən böyüksən, Allaha şükür, 18 yaşın var, bugün səhər hərbi xidmətdə olacaqsan. Az yaşın yoxdur. Bax, evdə axsaqqallıq elə. Anana denən, bacılarına denən, təmizliyə ciddi riayət eləsinlər. Əllər sabunla gün aşırı 5 dəfə, 6 dəfə yuyulun. Çölə çıxdınız, evə girəndə qətiyyən əlinizə sabunla yumamış evə daxil olmayın. Oldu? Çox gözəl. Yuyulur, lap yaxşı. Sağ ol. Sağ ol. Sağ ol. Sağ ol, sağ ol. Deməli, dəyərli izləyicilər, növbəti yardımımızı İmran qardaşın ailəsi üçün getdi. O əti niyə getdin? Bizim də onun sponsoru verməyiz. Produkta verəcəyik axı. Kartoşka da gətirəm ben. Yox, ərzaq. Gətirirdim, uşaq kimi. Hə, gətirir, hə, tələsmə. Deməli, İmran qardaş 60 manatlıq ərzaq məhsullardır. İçərisində kartoşka da var, uşaq gətirir. Moskva şəhərində yaşayan bizim Bərdəli əmimiz vəsaitini göndərirdi ki, sizin kimi ailələrə aparıb yardım çatdıraq. Allah kömək olsun, sağ olsun. Allah onun canını sağ eləsin. Sağ olsun ki, elə bizə belə kömək eləyir. Allah razı olsun. Allah kömək olsun. Sağ sağ ol. Canı sağ eləsin. Var ol, əti soyuducuya qoyarsan, ərzaqlarda, yəni kifayət qədər ərzaq var. Qəndi, pesoğu, yağı, çayı, bərməşiri, makaronu, düyüsü. Hə, sağ olsun. Allah çox sağ olsun. Onların canı sağ eləsin, sağ olsunlar ki, elə bizə belə kömək edin. Çox sağ ol, çox sağ ol. Sağ ol. Hə, qaqaş, kartoşkanı birini qoy bura, birini götürək. Ay, yaşa. Hə, gördün də, bax İmran, bu sizə məhsusdur. Da bax, götürün, gəlin. Sıyır, abətən sıyır, sağ olun. Deməli, bacı, 60 manatlıq yardımdır, Bərdə sakini Moskva şəhərindən vəsaitini göndərirdi. Allah köməyində dursun, Allah canını sağ eləsin. Bugünkü gündə bizi yadına sağıb ki, Allah onun köməyinə çatsın. Çox sağ ol. Xahiş edirəm və elə əmi də xahiş edib ki, zəruriyyət olmadığı halda evdən çölə çıxmasınlar. Allah onun köməyində dursun. İşsizliyi idi, heç nə uşaqlarım, nə yoldaşım, heç birimiz işləmirdik. Allah onun köməyinə çatsın ki, çox bugünkü gündə bizi yadına sağıb. Elə əmi də bu məqsədlə bu yardım edir ki, o insanlar, ehtiyacı olan insanlar əziyyət çəkməsinlər. O qədər ehtiyacımız var idi ki, bugünkü gündəki o bizim əlimizdən tutub, Allah da onun əlindən tutsun, Allah onun köməyinə çatsın. Çox sağ olun, şirin ağızdan. Sağ olun. Uşaqları qoruyun, bayra qoymun, çıxsınlar. Elə neçə gündür yoldaşım da, uşaqlarım da, işləri bağlanıb, hamısı evdədirlər. Əllərinizi mütəmadi olaraq sabunla yuyun. Hiqiyenə qaydalarına ciddi riayət edin. Çox-çox xahiş edirəm. Çox sağ olun. Allah köməyinizdə dursun. Allah bütün insanlarımızda xeyir, sevən insanlarımızda xəstəlikdən qorusun. Amin inşallah. Allah sizinlə belə hamının köməyində dursun ki, bizə kömək durdular bugünkü gündə. Çox sağ olun. Sevindirdiniz. Allah da həmişə o qardaşlar sevindirsin. Əziyyət çəkənlərin də Allah köməyində dursun. Allah o qardaşımızın da köməyində olsun ki, əziyyət çəkir. Çox sağ olun. Hamının Allah köməyinə çatsın. Yaxşı insanlarım. Sağ olun. Qardaşımızı da Allah qorusun. Çox sağ olun, Allah razı olsun. Deməli, dəyərli izləyicilər, növbəti və sonuncu yardımımızı Xəyyəm kişinin ailəsinə gətirdik. Salam əleyküm. Salam əleyküm. Məsafə saxlayın, Xəyyəm kişi, xahiş edirəm. Məsafə saxlayın, çox sağ olun. Deməli, Xəyyəm kişi, 60 manatlıq ərzaq məhsulları gətirmişik sizə. Vəsaitini
Moskva şəhərindən Bərdəli əmimiz göndəribdi. Sağ olsun, var olsun, Allah əvəzin versin, Allah ömrünü uzun eləsin. Çox sağ ol. Deməli, yardımımız nədən ibarətdir? 42 manatlıq ərzaq məhsullarıdır, 18 manatlıq ətdir, 6 manat. 6 idi, 6.50 kartoşka. 6 manat, onda düz gəlmir axı. 6.50 idi, 6'dan verilib bizə. Bəli, 6.50 idi, 6'dan verilib bizə. Bir sözlə, ümumi dəyəri 60 manat miqdarında ərzaq məhsullarıdır. Sağ olsun, Allah kömək olsun, Allah əvəzin versin. Allah elə bu nəsər deyim, bu bəlanı da ha, bütün millətimizi, bütün dünyanın başından uzaqlaşsın. Adliyyat keçəyik bundan. İnşallah. Allah köməklər olsun. İnşallah. Allah. Biz keçəcəyik amma səni bilmirik. Hı? Biz bu bəladan keçəcəyik amma səni bilmirik. Niyə şurada bilmirik nə var ki? Mən düşəcək olsam, sıraz gətir, onu sağda sağacaq. Ne virusun mümkün deyil. Bu da çox istəyir. Bəs əlinlə qolunla nə danışsın? Deyir bir sözdə, deyirəm qoy xəyyam danışsın. Allah canların sağ eləsin. Allah köməklərində dursun. Allah başlarından töksün. Allah onlara dəyməsin, nə bilin. Köməklərində dursun Allah. Allah başlarından Allah razı olsun, Allah köməyiniz olsun. Sizin də Allah köməyinizdə dursun. Çox sağ olun. Gigiyena qaydaları ciddi riayət edin. Zəruriyyət olmadığı halda evdən bayra çıxmayın. Gün ərzində 5 dəfə, 6 dəfə əlinizi sabunla yuyun. Quran haqqını ondan da istifadə edin. Söz edirəm, onun hamısını mən neçə gün deyil ona baxıram. Onu yani mən də elə bir Azərbaycanlı kimi mən də məsləhət görürəm ki, televizorda yani danışanlar ilə adam deyir, belə prezidentimiz də deyir, hamı deyir onu. Yani ziyalı adamlar da deyir. Onlar nə deyirsə ona riayət edir. Allahın köməyindən heç bir şey olmaz. Yəni bu iş bu bəla elədir ki, hər birimizin əlimizdədir. Özümüz, bunun qarşısını hər birimiz bir fərdi qaydada vətəndaş olaraq öz üzərimizdə məsuliyyətimizi dərk etməliyik. Bəli, bəli. Bir gündə 40 dəfə sabunlanma. Bax görürsüz, bu gün Moskva şəhərində öz qohumlarını, öz yaxınlarını fikirləşməyib. Əmi məhz sizin kimi alə, bu 10-cu, 11-ci alədir gətirib veririk. 660 manat dəyərində bugün yardım göndəribdi. Yəni 60 manatını Gürcüstanlı qardaş göndərib, 600 manatını əmi və əminin qardaşı oğlu, yəni adını çəkilməsini istəməyən qardaşdır. Sağ olsunlar, Allah hamısını canı sağ eləsin. Amin, elə qardaşlara mən bahisə qurban. Çox sağ olun, var olun. Belə, dəyərli izləyicilər, əziz böyük ailə üzvlərimiz, bugünə olan birinci çəkilişimiz sona çatdı. Hər birinizdən dönə-dönə xahiş edirəm, əziz izləyicilər, sizlər də qaydalara ciddi riayət edin. İnşallah hamımız bir olsaq, bütün qaydalara ciddi əməl etsə, yaxın günlərdə bu xəstəliyi inşallah özümüzdən uzaq edərik. Allah sizləri qorusun, Allah Azərbaycanımızı qorusun, biz öz üzərimizə düşəni etdik. Xahiş edirəm, əziz izləyicilər, sizlər də öz üzərinizə düşən işi, yəni videolarımızı bəyənməyi, videolarımızı paylaşmağı edin və daha çox insanlar çəkilişlərimizə baxsın. Çox sağ olun, Allah sizləri və Azərbaycanımızı qorusun inşallah.